Aparılan araştırmalardan belli olur ki, ölkədə fəaliyyət göstərən bəzi bələdiyyələrin işində cinayət tərkibli əməllərə yol verilib. Bu orqandan olan əksər rəhbər şəxslər qanunla qadağan olunan işlərə əl qoyurlar. Ədliyyə Nazirinin müavini Vilayət Zahirov Milli Məclisin bugünkü plenar iclasında çıxışında belə deyib. Bələdiyyələrin fəaliyyəti ilə bağlı ötən ilin illik hesabatının təqdimatında yerli özünü idarə orqanlarının daha bir neçə ziddiyyətli məsələsindən üstü açılıb. Qanunsuzluqlar nələrdir? Parlamentarilərdə sözü gedən idarə qurumunun iş prinsipindən heç də ürəyə açan danışmayıblar. Çatışmazlıqlar çoxdur. İclasda millət vəkilləri qarşıdakı günlərdə yenidən bağlamalara gediləcəyi xəbərlərinə də münasibət bildiriblər. Gəlin süjetə baxaq. Milli Məclisin bugünkü plenar iclasında cari məsələlərin müzakirəsi aparıldı. Deputatlar ərzaq məhsullarında bahalaşmaya diqqət çəkdilər. Xüsusən də Novruz bayramı qabağı qiymətlərdə yol verilən artıma nəzarət yoxdur dedilər. Yanvarın 5-də benzinin qiyməti cəmi 10 qəpik artdı. Həmin gündən başlayaraq qiymətlər kəskin sürətlə artmağa başladı. Və insanların sərt reaksiyasını görəndən sonra həmin monopolistlər və onlarla əlbir olanlar bundan da çıxış yolu tapıblar. İndi həmin 10 qəpik, 15 qəpik artımı demək olar ki, hər gün həyata keçirirlər. Dünya praktikasında olmayan bu aktın qarşısını alınması üçün ciddi tədbirlər görülməlidir. Dünyada bayramlar zamanı qiymətlər kəskin sürətdə aşağı düşür. Deputatları narahat edən digər bir məsələ pandemiya ilə bağlı bayram qabağı gözlənilən məhdudiyyətlər oldu. Millət vəkilləri nəzərdə tutulan qərarın əksinə olduqlarını açıqladılar. Yolların bağlanması da doğru deyil. 10 gün tətil olacaqsa imkan yaratmaq lazımdır. Kim elektron qaydada qeydiyyatdan keçirsə, gedib 10 gün rayonda daha təcrid olunmuş vəziyyətdə qala bilər və şəhərin də yükü azala bilər. İclasda bələdiyyələrin fəaliyyətinə inzibati nəzarətə yata keçirən orqanın illik məruzəsi də dinlənildi. Məlum oldu ki, bəzi bələdiyyələr şəffaflıq və hesabatlılığın təmin olunmasında pozuntulara, o cümlədən cinayət tərkibli əməllərə yol veriblər. Torpaq sahələrinin idarə olunmasında da qanun pozuntuları aşkarlanıb. Əsas etibarilə torpaqların icarəyə və mülkiyyətə alınması zamanı qanunvericiliklə müəyyən edilmiş prosedur qaydalara əməl edilməməsi, torpaqların təyinatına uyğun istifadəsinə nəzarətin həyata keçirilməməsi, eləcə də kənd təsərrüfatı təyinatlı torpaq sahələrinin təyinatından kənar məqsədlər üçün ayrılması, torpaq sahələrinin real bazar qiymətlərindən xeyli aşağı qiymətə icarəyə verilməsi kimi pozuntulara rast gəlinir. Yerli icra strukturundan asıllıq, bu asıllıq aradan qaldırmadan heç vaxt bələdiyyələr yerli problemlərin həllində iri həcimli işlər görə bilməyəcək. İmkanlı müxtəlif adamlar, yəni vəzifəli insanlar örüş sahələrini götürürlər, deməli əkirlər. Burada da qanuna əməl olunmalıdır. Bələdiyyələrdə korrupsiya cinayətlərinə bir dəfəlik son qoyulmalıdır. Başa düşülən deyil ki, ölkə başçısının korrupsiyaya qarşı savaş açdığı yerli icra hakimiyyəti orqanlarının başçılarının, eləcə də mərkəzi icra hakimiyyəti orqanlarının rəhbər vəzifəli şəxslərinin korrupsiya cinayətinə görə həbs olunduğu bir vaxtda yenə də bələdiyyə sədrləri və digər vəzifəli şəxslər rüşvət hallarına yol verirlər. Bələdiyyələr hazırda, açıq söyləyirəm bunu, rayon icra hakimiyyətlərində mövcud olan ərazi idarəetmə orqanlarının iş şöbəsinin bir sektoru, bölməsi kimi fəaliyyət göstərir. Yəni, belə olduğu halda yəni, bu qurumlardan nəsə gözləməyin özü absurddur. Bələdiyyələrin fəaliyyətində şəffaflığı təmin etmək üçün onlar mütləq hesabat verməlidir, vətəndaşlar qarşısında da. Passivliyin əsası seçkilərdə qoyulur. Vəzifəli şəxslər, yerli hakimiyyətlər öz adamlarını yerləşdirir. Orada fərqli fikir yoxdur. Nə qədər ki, biabırçı, qeyri-şəffaf və yerli səviyyədə əvvəlcədə müəyyən edilmiş siyahlar üzrə nəticə olacaq, o fəallıq da gözləyə bilmərik. Daha sonra gündəlikdə duran məsələlər səsə qoyularaq təsdiq edildi. Aysel Nəbiyeva, Cavad Qədirov, ARB Xəbər.